İndi aksiyacılarla birlikdə olan, gecə və gündüz nələr yaşandığını yaxından izləyən əməkdaşımız İsmail Əmirli ilə birbaşa bağlantı yaradırıq. Əməkdaşımız ən son məlumatları bizə verəcək. Axşamın xeyir İsmail, aksiyanın gedişi ilə bağlı ən son məlumatları buyur, səndən eşidək. Axşamın xeyir olsun Günlər. Azərbaycanın mədəniyyət paytaxtı Şuşadan, daha doğrusu Şuşa Xan kəndi, Şuşa-Laçın yolundan salamlayırıq hər birinizi böyük əhval ruhiyə ilə. Bəli, bugün artıq aksiyanın 6-cı günüdür və böyük bir izdiham yaşanır. Görüntülərdən də məlum olduğu kimi aksiyaya qoşulanların sayı gün ərzində xeyli artır. Gözəl bir təşəbbüs göstərilib. Ötən günlərdə olduğu kimi bugün də dinc aksiyada iştirak edən futbol həvəskarları üçün Dünya çempionatının 3-cü yer uğrunda mübarizə oyunu gedir. Xorvatiya Mərakeş qarşılaşması və dinc aksiya sakinləri böyük maraqla hazırda futbolu izləyirlər. Artıq hesab da açılıb. Bəzi aksiya iştirakçıları isə bizdən qarşıda müxtəlif şüarlar səsləndirirlər. Hər gün olduğu kimi ekoloji terrora son qoyulmasını tələb edirlər. Bugün baş verən bir məqamı diqqətinizə çatdırım. Bugün Rus sülməramlarına məxsus 3 yük maşını, təminat yük maşını Xankəndi istiqamətindən Laçına doğru hərəkət etdi. Bəli, ötən günlərdə olduğu kimi bugün də heç bir aksiya iştirakçısı hər hansısa bir maniyyə törətmədi. Onların keçidinə rahat şəkildə şərait yaratdılar. Yəni, bu da onu deməyə əsas verir ki, onlar dinc şəkildə öz aksiyalarını keçirirlər. Qeyd edim ki, dinc aksiya iştirakçıları ilə bir yerdə Rusiya sülməramları da hazırda Xorvatiya Mərakeş oyunu izləyir. Onlar da böyük maraqla oyuna baxırlar. Bəli, futbol sülh oyunudur. Futbol, onun üçün də yenə deyirəm, hər kəs hazırda qarşılaşmanı izləyir, aksiyaya davam edirlər, ekoloji terrora son qoyulmasını tələb edirlər. Qarşıdakı dəqiqələrdə hər hansısa bir yenilik baş verərsə, bununla bağlı sizləri də məlumatlandıracaq. Biz isə burada müşahidələrimizi davam etdiririk. Buyurun, söz sizdədir. Çox sağ ol, İsmail. Qeyd edək ki, bizimlə birbaşa bağlantıda aksiyaların gedişatı ilə bizi tanış etdi əməkdaşımız İsmail Əmirli.